Bəndərçim adamlar ümumiyyətlə görülür ki, bunlar hələ yolrulmağa çox ehtiyacı var. Niyə görə? Əvvəla bu bu insanın həmen o bizim çıxışdan sonra israrla mənə dedilər bir nəfər onu mətbuat xidmətindən axtarır. Bir qadın qız idi. Zəminə idi. Zə sizə də zəng elmişdi, bağlantı eləmişdi. Bəli, bəli. Zəng elədi, bəl. dedim məmnuniyyətlə danışdım, çəkirəm. Bəs belə elə ə, əvvəl o şikayətçilərdən birinə mən etalon kimi həmişə bir şikayətçi götürürük bir bir neçə Hı -hı. nə oldu getdin gəldin soruşdum dediləvəl dedi zəng eləyiblər şey gəl çəkləri gətir gəl götür apar sonra nə sənin çəkin yoxdu sonra vəkilə gedib müraciət elədim vəkil deyib ki 6 il müddətində əgər e, bu məsələ keçibsə üstündən çəkə ehtiyacı nədir burada 10 ildən 15 ildən çox vaxt keçib araşdırar verib dəfələrlə ki e, insanlar araşdırar verir ki bu ev ödənilib borcunuz yoxdur və gedirlər məsələdə ki məktəbə uşaq bağçasına e, araşdırar aldıqca verib İndi gəlib dirəşib ki, deməli xanım mənə zəng elədi, danışdıq, gör nə deyir. Gör nə qədər məsuliyyət bu adamda itib ki və müəyyən qurumlarla, bəlkə bunu arxeyan salam var ki, sən qorxma artıq, gəldim bizi gördün, get nə gəldi, danış qov. Deyir əvvəla o artıq kvadratlarla varam, hər də çıxış eləndə dedim ki, müqavilə bağlananda nəzərdə tutulan kvadratçı var. Hər kvadratda görə deyir 300-500 manat pul ödəməlisən. Bu bitir, bağlanılır, çağız verəndən sonra əlavə gönderir ki yok. O vaxt düz hesablamamış ya. olarak sen falan kadar da, ne bileyim divarın yeri, divardan divara, balkon bunu da vermelisin. Hanım deyir ki bu prezident seranzamı oldu ona göre biz bunu artırdık. Ben ne kadar aktardım? gördüm, haradasa bir prezes seranzum var mı, o imtikalar təzlərindən camahtla mı pulu yıksınlar. Ola bilər. Sərəncam verilib ki, zəbt olunmuş artıq torpaqlara görə balqan çıxarım deyillər. Ona görə MTK-lar dövlətə vergi olaraq, bu nəsə vuruşmədəsənlar. Bunlar həmin pulu onun əlində səs götürüb, bax prezidentdən insanları e, narahat salmağın yoluna bax. Və həmin inisiyativ yaranan adamlardan biri də bu şəri müsbəndlər də. Deyər prezident sərəncamına görə biz cəmiyyətdən o pulu yığırıq. Buna həmin mətbuat xidməti dedi mənə. Dedim xanım, o sərəncamı görsədə bilərdiniz, sabah gəlsin. Sonra yoxa çıxdılar. Nəzən gələrdilər? Həmin adamlar deyirlər, yox sizin borcunuz var. Yəni o 1 gün 2 gün gözlədi və sonra getdi yəqin ki onun o belə deyək də Azərbaycan dilində o krişası var. O da tez-tez dəyişir. Bir vaxtlar e, Ramiz Mehdiyevdə. Yəni bu dəhşən adamdır da, də, belə sürüşkən. İndi o da yoxdu, yəqin təzə krişə tapıb. Buna deyiblər ki, "Tə qorxma, belə sən verdinsə, hə Lamborghini ya Ferrari bilmirəm, uşaqlar o gün dedilər ki, 600 minə." Oğulu gedib sahib götürüb. İndi bunu sən o kasıbçusundan malı alsan bu pulu sən o 2003-cü il. Ya 2000. da sənin oğlum Lamborghini. Lamborghini-nin saçamaq. İnanırsınız, bunu... mən hər də bilərəm bunu. Yanıma gəlirlər ki, 500 manatlıq pul lazımdır. Deyirəm, bəlkə o 500 manatlıq mən sənə bir kömək eləyə bilərəm, nə məsələ. Ha, 2500 pul istəyirlər, falan yerdə yığmışam ordan-burdan. 500-ə borcsuz verin, düzələcək falan. Və onda başlayıram bax belə şeyləri mən ictimailəşdirməyə ki, niyə görə aparıq falan yerə vermə. Bir nəfərin də məni tanıdığımdan işi düzəlmədi. Bax bu boyda dövlət qurumları. Güzəştə, güzəşt də deyil, onların vəzifə borcudur. Həllədlər, addım atdılar zaman tərif. Gəlin alın gedin. Bu bir addımla oturub yerində. Çünki bilirsiniz, o nə mətbuata baxır, o nə bilir sosial şəbəkə nədir, ictimai nəzarət nə deməkdir? Ay hə, indi laqa qoyur bizi bəlkədə öz aləmində. Ancaq mən elə gəlir ki, mən burdan yenə müraciət edirəm müəyyən qurumlara. Deyək ki, bu əgər özəl sahibkarlıq fəaliyyəti, özəl strukturçu demək deyil ki, bu bildiyin eləməlidir. Dövlət qurumlarının yenə deyirəm konkret məsuliyyəti var. Onların kurasiyaları var da. Gedir-çıxır nazirliklər, gedir-çıxır administrasiyası. Bunu da axı deyək ki, indi mən bir keçən çıxım verilişdə bir bağlantı elədim. Mən orada dedim, səsin biraz ola bilsin, hırıltını çıxırdı. Və o insanlara müraciət edirəm ki, o ə, Artıq o məqamdır ki, yazılı şəkildə müraciət eləsinlər. Mən keçən dəfə dedim ki, ölkə başçısına, orada bir rəy getmişdi. Çox savadlı bir ziya adam idi. Sonra mənə oxudum onu. Ki, ictimai nəzarət dövlətin, hökumətin üzərində ictimai nəzarət etməkdir. Bunlar müraciət eləməyə nə deməkdir? Bu günki Azərbaycan reallığı da belədir ki, Spendar Kimadan başa salmaq üçün mütləq bu insanlar, bizim bu tam demə də, bizim bu gün sizinlə ictimai təşkilatlar, ictimai fəal bir insan və mətbuat. Üzərsiz hə. müstəqil, tənqidi, sərbəst hə. mətbuat. Çünki o dövlət mətbuatları bir neçə dəfə bizi çıxartdılar televiziyalara açıq deyək dövlət televiziyası və ya ictimai televiziya ictimai nəzarətlə bağlı. Gözəl verilişlərimiz, belə açıq canlı danışdıq. Təşəkkür də elədilər ki, çox bəyənildi, çox gözəl. Sonra yığıldırıldı. Yəni nadansə davamlı olmadı. Yenə yəni, gedir bəzi regional meseleler, mehalli problemler televizyonlarda Orada su böyle geldi, yol böyle ancak global şekilde bak böyle. Siz bunu koyduğunuza göre bir daha teşekkür ederim. Ve o insanlara müraziyet edirəm. O hemen o haqqı tapdalanan ev alabilmeyen. Bugünkü demeli müraziyet olunsun. Ölkə başçısına, Cənab prezident İlham Əliyevə və mehriban xanım, xanımlar, e, mehriban xanım müraciət edirəm. Mütləq mən bunun nəticələrini görmüşəm. O gedəcək müəyyən qurumlara və sonra bizlə, sizlə parallel şəkildə onun e, belə dəstəkdə o hərəkətlərin, o arzələrin hərəkətliliyini yoxlayıb hara getdi, harda dərəcdi. Çünki gedərdən gedəcək müəyyən qurum, o da gedəcək səfəndərin yanına. O adam o 2000-dən 3000-dən keçmir, ancaq 200.000, mün, 300.000-i verəcək. O adətdir də, verdiş yarım. Onu verəcək. İşi həll eləməsən. Aparısan o adamların il, bəlkə də bir 10-20 adamlışı düzəlsəydi, bax bu gün bunu təzə biz gündəmə gətirməyəcəydik ki. Yəni bu da başa düşdü, anlaqlı qarşıladı və bir addım atdı insanlara tərəf. Bax o bayaq dediyimiz Gədəbəydə də, o Neftçalada da icra başçılar və biznes sahibkarlar, Lemanxan, mən bu dediyimin düşməni olmuşam. Dur bayağa birdən sağlamlıq dedilər. Cənab prezidentin sağlamlığına gözləri də olur də ayaq usta. Baxırdın, adamın səmimi gəlirdi. Ordan düşən kimi gedib otururdu, başdırırdı neqativ növbəçi olmağa. Ya bir də deyirdim ki, cənab prezident səni təyin elib, onu çox istəmək üçün elə sahabikar olsun, məmur olsun, hərə öz yerində vicdanla işləsə, eləsib, elə siz çox istəmək mənə elə gəldir ki, belə olmalıdı. Düşmən olmuşamam çoxsu ilə belə sözlərə görə. İndi bu da bir dəqiqə danışdırırsan, deyəcək ki, mən səndən çox istəyirəm prezidenti. Digərləri də. Ancaq işin əməlinə gələndə aparıb müəyyən qurumlara verir, canı elə bilirik ki, bu artıq o dövür bitir. E aí,